Bugün Bakı Apellyasiya Məhkəməsində bir neçə gün bundan öncə həbs olunaraq məhkəmənin qərarı ilə 30 sutka həbs cəzası almış keçmiş siyasi məhbus Bayram Məmmədovun apellyasiya şikayətinə baxılıb. Hakim Namiq Məmmədovun sədrliyi ilə keçirilən məhkəmədə Bayram Məmmədov yanındakı şəxsləri göstərərək onlar tərəfindən işgəncəyə məruz qaldığını bildirib. Bayramın üzündəki zərbə izləri də buna sübut göstərilib. Məhkəmə Bayram Məmmədov haqqında çıxarılmış 30 sutkalıq həbs qərarını qüvvədə saxlayıb. Ümumilikdə durğun idi, yəni danışmağı falan çox yəni zəif danışırdı. Amma buna baxmayaraq kifayət qədər yumor hissini qoruyub saxlaya bilirdi. Başına gələnləri danışdı, işgəncə olunması haqqında məlumat verdi. Necə işgəncə verilməsi ilə bağlı suallar oldu. Danışmağa bu haqda məlumat verməyə çalışdı. Biz bu tərəfdə otursaq da onun sağ tərəfində, qulağında və yanar layihəsində qançır olduğunu bildirdi vəkil. Hakimə də göstərdi, yəni açıq aydın görüldü. Bayramın yanında oturan iki şəxsin onu döydüyünü bildirdi Bayram və dedi ki, bu mənə döyənlər bu şəxsləri idi. Üzr istəyirəm, adlarını da dedi mi Bayram? Adlarını xeyr, onu bilə bilmədik, ancaq kim olduqlarını da dəqiq deyə bilmərəm, ancaq Bayram dedi ki, bu insan şəxslər məni döyüb. Daha sonra Bayram bu məlumatları verdikdən sonra işte, hakim çıxdı və qərarı elan elədi. Təbii ki, bu qədər. Qərar nədir? Qərar eyni qərar qüvvədə qaldı. Heç bir tür dəyişiklik olmadı. Buna baxmayaraq ki, hakim yəni, faktik olaraq onun döyülməsini gördü. Və hətta Bayram bir ifadə işlətdi ki, döyənlər bu dəfə professional olmayıblar, üzdən vurublar. Adətən dedi ki, mən döyülməyə öyrəşmişəm, işgəncəyə öyrəşmiş insanam. Ancaq mənim döyənlər o qədər də professional deyirlər, ona görə üz nahiyəmə zərbələr indirmişlər. Ona görə açıq, aydın yəni fakt buraxmışlar zərbədən sonra. İnzibat xətalar məcələsinin 535.1-ci maddəsinin təqsirli birini bir ay inzibat həbs cəzasına təyin olmasına bağlı bilinç şikayətimizə bugün baxıldı. Bilinç şikayətimiz təmin olunmadı. Sabunçu rayon məhkəməsinin 30 mart 2019-cu tarixli qərarı dəyişdirilmədən qüvvədə saxlanıldı. Bundan başqa Bayram Məmmədovun sağ gicgah nahiyəsində, qulağında və burnunda çox ciddi xəsarətlər vardı və Bayram Məmmədov bildirdi ki, həbsdə izibati qaydada həbs olunan şəxslərin saxlanılma yerində həmin xəsarəti işgəncə nəticəsində alıb və hakim də bundan bağlı qərar qəbul etdi və prokurorluğa göndərəcək araşdırılmaq üçün. Eyni zamanda dünən Bayram Məmmədovla görüşməyə icazə vermədilər. Çalışacağım ki, sabah onun özündən görüşüm, səhhətindən yaxından maraqlanır.